Bir neçə gün əvvəl Nazirlər Kabineti yeni tədris ili üçün distant təhsil forması tələbini ləğv etdi. Yəni, dərs ilində distant təhsil bir mənalı olaraq tətbiq olunmayacaq. Təhsil Nazirliyinin Elm, Ali və Orta İxtisas Təhsili Şöbəsinin müdürü Nicat Məmmədlinin açıqlaması isə Nazirlər Kabinetinin qərarı ilə ziddiyyət təşkil edir. Çünki o, universitetlərin müəyyən hallarda distant təhsilə keçə biləcəyini bildirib. Əgər tələbə sayı auditoriyadakı yerlərin 70%-dən çoxdursa, o halda tədrisin alternativ qaydada təşkili ali təhsil müəssisələrinin öz səlahiyyətinə buraxılır. Yəni, qruplar növbəli şəkildə tədrisə cəlb oluna bilər və ya zərurət yarandıqda distant formada tədris təşkil oluna bilər. Bir tərəfdə distant təhsil tələbini ləğv edən Nazirlər Kabineti, digər tərəfdə isə ali təhsil müəssisələri bəzi hallarda distant təhsilə keçə bilər deyən Təhsil Nazirliyi. Bu təzadlı durum elə bizi də çaşdırdı. Kələfin düyününü açmaq üçün üz tutduq ekspertlərə. 2011-ci ildə qəbul edilmiş qanuna əsasən, Nazirlər Kabinetinin qərarına əsasən, ali təhsil müəssisələrinin muxtariyyət hüququ var. Yəni, tədrisin təşkil etmək kimi muxtariyyətə malikdir və burada spesifik ixtisaslar üzrə konkret çərçivə qanunu qəbul edilə bilməz. Misal üçün, bizim Bakı Dövlət Universitetinin 26 min tələbəsi var, Pedagoji Universitetinin 24 min tələbəsi var, İqtisad Universitetinin 21 min tələbəsi var, amma digər universitetlərin 2000-3000 tələbəsi var. Yəni siz eyni tələbə sayını hamısına bərabər tətbiq edə bilməzsiniz. Nazirlər Kabinetinin qərarında məhz pandemiya dövrünün davam etdiyini nəzərə alaraq ali təhsil müəssisələrində dərslərin onlayn distant formada tədris edilmə hüququnun da olduğu qeyd olunmalı idi. Amma mən hesab edirəm ki, yaxın günlərdə mütləq bununla bağlı yeni bir, belə deyək ki, qaydalar müəyyənləşəcəkdir. Ümumilikdə ali təhsil müəssisələri təbii ki, Nazirlər Kabinetinin qərarı ilə müəyyən problem yaşayırlar. Hətta biz bununla bağlı bir neçə ali təhsil müəssisəsindən vəziyyətdən baxdıq ki, burada 70% auditoriyanı doldurma məsələsi ciddi problemə çevrilə biləcək. Çünki mühazirələrdə tələbə sayı seminarlardan tamamilə fərqli olduğuna görə universitetlər bu məsələdə tələbə bölgüsünü həyata keçirərlərsə auditoriya çatışmazlığı yaşayacaqlar. Bəli, minlərlə tələbəsi olan universitetlərdə Nazirlər Kabinetinin tələblərinə əməl etmək heç də asan görünmür. Auditoriyanın 30%-nə tələbə cəlb etməmək, 10 dəqiqəlik tənəffüs fasiləsinin olmaması, tələbələrin bir yerdə toplaşmasına icazə verilməməsi kimi məhdudiyyətlərə bəs görəsən ali təhsil müəssisələri necə hazırlaşır? Böyük patoklar şəklində olan yəni dərslər, mühazirələr, seminarlar, onlar dərs cədvəlində tapşırıq verilmişdir ki, bu nəzərə alınsın. Dərs cədvəlində həmin patok dərsləri daha böyük, bizim elə böyük auditoriyalarımız var, daha böyük auditoriyalara salınsın. 30 nəfər keçəndə artıq o qruplar bölünür və bugün də bizdə demək olar ki, təktük olur ki, 25-26 uşaq olur qrupda. Bir qrupda ən azı 30-31 uşaq olur, onlar da bölünürlər, 15-15 belə biz salırıq. Ki kimi dəhlizlərdə tələbələrin bir yerə yığışması, ara məsafəsinin itməsi filan bufetlərdə, kitabxanasında olsun. Bunlar hamısı orada ara məsafəsi, sosial məsafə məsələsi diqqətdə gündəmdədir. Tələbələr maskadan istifadə edəcəklər, dərs prosesində də istifadə olunacaq. Azərbaycan Dövlət Neft Sənaye Universitetində auditoriyalarda tələbələrin yerləşməsi 50-60%-dən yüksək təşkil etməyəcəkdir. Bundan əlavə, hər hansı bir koronavirus xəstəliyinə yoluxma şübhəsi ola biləcəyi və yaxud da ki, narahatlıq həm əməkdaş, həm də ki, tələbələrin narahatlıq hiss edəcəkləri təqdirdə müraciət etmələri üçün universitetdə xüsusi işçi qrup yaradılıb. Tələbələrin sıxlığını və yer dəyişmələrinin maksimal dərəcədə optimallaşdırılması məqsədi ilə qərar alınıb ki, tələbələr öz əyləşdirdikləri auditoriyalarda qalırlar və auditoriyalarda dəyişmirlər. Müəllimlər həmin auditoriyalara yaxınlaşır və dərs prosesi öz axarı ilə davam edir. Ölkənin tələbə sayı ən çox, təqribən 26 minə yaxın olan Bakı Dövlət Universiteti isə nə qədər təcrübəli olsa da tədrisin təşkili formasını dəqiq müəyyənləşdirməyib. Təhsil eksperti Kamran Əsədov düşünür ki, ali təhsil müəssisələrinin yeni dərs ilinə hazırlığı yetərincə deyil. Ali təhsil müəssisələri mütləq şəkildə tənəffüs, bufet, burada davranış qaydaları müəyyənləşdirməlidir, amma heç kim düşünməsin ki, dərs prosesində tələbələr biz auditoriyada saxlamalıyıq. Bu olduqca yanlış bir addımdır. Otaqların havalandırılması, tələbələrin tənəffüs vaxtı açıq havada olması
tədrisin keyfiyyəti təşkil üçün zəruridir. Biz bilirik ki, Ali təhsil müəssisəsinə hər gün tələbə daxil olacaq və eyni tələbənin siz hər gün onun COVID pasportunu yoxlamaq problemi yaşayacaqsınız və uzun növbələr yaranacaq. Amma siz bir tələbəni bir dəfə yoxladıqdan sonra mütləq şəkildə o face kontroldan keçdikdən sonra mütəmadi hər gün daxil olmalıdır. Yəni siz eyni tələbəni hər gün yoxlamamalısınız. Ali təhsil müəssisəsinin bunu yoxlaya biləcək resursu və kadrı yoxdur ki, bir insan bu qədər insanın həm tələbə biletini yoxlamalıdır, həm COVID pasportunu yoxlamalıdır və bu uzun növbələrə gətirib çıxardacaq. İnanmaq istərdik ki, həqiqətən də əyani tədrisin təşkili universitet rəsmilərinin dediyi qədər asan və problemsiz baş tutacaq. Ayın 29-unda universitet binalarının qarşısında yaranacaq vaksin pasportu növbəsi və tələbələrin narazılığı bütün reallığı əks etdirəcək.